Ermənistanın dövlət orqanları və bəzi restoranlarında Azərbaycan himni səsləndirilib. 365 AZ xəbər verir ki, bunu informasiya texnologiyaları mütəxəssisi Rəşad İbrahimov edib. Belə ki, o Ermənistanın bəzi dövlət orqanları və restoranlarının texnoloji boşluqlarından istifadə edərək buna nail olub. Rəşad İbrahimov deyir ki, bunu etməkdə məqsədi erməniləri hər zaman qorxu içində saxlamaqdır. Müasir dövrdə ən böyük silahlardan biri də sosial mediadır. Buradan ermənilərə psixoloji zərbə vurmaqla onlarda çaşqınlıq yaratmaq, qorxu içində saxlamaq mümkündür. Mən bunu bir neçə video ilə göstərmişəm.